Balaşan rayonunun Tülü kəndində 25 sot həyət yanısı, 6 sot paytorpaqdı, 6 sot da əlavə obşilikdə 37 sot torpaq sahəsi satışa çıxarılır. Girişdə üzüm tağıdır. Əlli ağac karalüktür, təzə əkilmiş. Girəcəkdə suyu var, yəni içməli sudur. Girəcəyin sol tarafında setkaya alınmış torpaq sahəsidir, yəni dirlik üçün. İçərisində balıq gölməçəsi var. Eyni uzunu 20 metrə, yəni 20 metrə 35 metrə yadı. Suyu daimidir, yəni çay suyudur. Sol tarafta toyaq inidir. Su gördüğümüz bu hissedən gəlir. Ərik ağacı və bir neçə cür başqa meyvə ağaçları da əkilmişdir. Qonşular ilə dəmir setka ilə hasarlanmışdır hər tərəfdən. Ön hissədən də çay keçir ilin hər bir fəslində. Gölün çıxışında turba qoyulmuşdur, yəni su girir və ön tərəfdən yenə çaya tökülür su. Üç-dörd ilin armud ağaclarıdır. 8 adad iri bar veren fındıq tomalarıdır. Sağ qonşuyla dəmir uqonik və şifirlə hasar alınmışdır. Qeyd etdiyim kimi ilin hər bir fəslində gördüyünüz bu çay gördüyünüz ərazidən keçir, yəni torpağın ön hissəsindən, qabaq hissəsindən, yəni başqa bir çay girir və bu gördüyünüz çaya, balıq yolundan çıxan su bu çaya tökülür. İrimbeş sotu həyət yanı, yəni həyət yanı da ev tikə bilərsiniz. Hər hansı bir tikinti işləri apara bilərsiniz. 6 sotu pay torpaqdır, əkin üçün ümumiyyətlə 37 sotdur. Qeyd etdim, hər bir növ meyvə ağaclarından əkilibdir, saxdalıdır. Sənədlər qaydasındadır, 3 dənə sənəddir, 3 dənə alqı-satqı olacaqdır. Həmən 3 alqı satqı qiyməti 25 min manatdır. 3 dənə alqı satqı həmən 25 min manatın içərisində olacaq və 25 min manata bu gördüyümüz balıq gölməçəsi və torpaq sahəsini notarial qaydada alqı satqı edərək əldə edə bilərsiniz. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır.
17 yıldır bu işle fəaliyyət göstərirəm rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni pesatlı ştamplı, pesatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.